dört yanın bomboşdu ağ varaq kimi. Özündən savayı kimin var daha? Çərpələng uçuran bir uşaq kimi. Bağla ümidini göydə Allaha. Ümid sapdan nazik. Soruşma, kimdir bu sapla Allaha səni bağlayan? Bəlkə Allahın da sənsən ümidi. Sənsən göy üzündə onu saxlayan. Uzaqdan uzanır şeytan barmağı. Uzanır o sapı qırmaqdan ötürü. Allahın qulusan, qoru Allahı, qoru özünü də Allahdan ötürü. Deyirsən, neyləyim? Azalıb gücüm, nə çoxdur Allaha qəbir qazanlar. İlahi, nə çoxdur sənə and içib, məni söyə-söyə daşa basanlar. Bir qarış tərtəmiz göyün qalmayıb. Ha göyə baxıram, görmürəm səni. Daha yorulmuşam, heyim qalmayıb, neyniyim? Saxlaya bilmirəm səni. Qollarım keyir, quruyur Allah. Əllərim üzülür bu çərpələngdən. Bu sapı boynuma doluyum Allah. Qoy asım özümü bu çərpələngdən. Küsmərəm, ölüm də olsa qismətim. Qulun haqqı nədir? Payından küsə. Bəs bu saf əlimdən niyə titrədi? İlahi, eşitdin məni bəlkə sən. Nə yaxşı, gün çıxdı, açıldı, baxdım, gördün öz qulunu gözünlə Allah. Bir boy da ucaldın, bir boy da qalxdın, məni də qaldırdın özünlə Allah. Uçuruq, göy üzü yenə tər təmiz, dünyaya əlvida deyib gedirik. Gedirik ilahi, bu dünyanı biz Allahsız, şairsiz,